Hər ailəyə bir dəfəli ödəniş bir dəfə həyata keçiriləcək. Pravdas xəbər verir ki, bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev bir dəfəli ödəmə ilə bağlı keçirdiyi mətbuat konferansında deyib. Nazir bildirib ki, əgər ailədə 2 nəfər varsa və onlar işləmirsə, onlardan biri işsizliyə görə qeydiyyatdan keçə bilər. Onlardan birinə bir dəfəli ödəniş olunacaq. Bütün ödənişlər nağdsız şəkildə həyata keçiriləcək deyə Sahil Babayev əlavə edib. Nazir qeyd edib ki, karantin müddəti uzandığı halda bir dəfəli ödəmə 190 manat növbəti aylarda da veriləcək.